Ən sevdiyiniz qarışıq aş hansıdır? Mübahisəsiz bu mənim üçün paxlalı şüyüdlü aşdır. Hələ qazanın dibinə quzu ətini yığırsan, hazır olanda da nehrə yağı ilə bolca yağlayırsan, vurursan cana. Olur müsibət. Düyünü süzməzdən 3-4 dəqiqə əvvəl şüyüdlə paxlanda əlavə edirəm, sonra süzürəm. Xeyirşər qazanımın dibinə quzu qabırğalarını da düzürəm, üstündən süzdüyüm aşı birazca da yağ gəzdirib vamodda dəmə qoyuram. Qazanın altına da qalın dəmir atmaq mütləqdir. Aranızda məni kimi paxlalı şüyüdlü aşı sevən neçə nəfər var? Nar necə qızarır. Milli mətbəximizə o qədər vurğun, o qədər aşiqəm ki, bu kökəlmək məsələsi olmasa, gecə-gündüz bişirib nuş edərəm. Yenə bir nəfərə ətsiz olduğuna görə bir şeyləri bəyəndirə bilmədik. Amma uşaqlarla mənim çox xoşuma gəldi. İstəyirəm sizlə də bölüşüb. Üstəlik hazırlanması da çox asandır. Kartoflar qaynayana kimi göyərtiləri doğrayıram. Sonra isə yumşalan kartofları Trendyoldan yeni aldığım alətlə çox asanlıqla püre halına gətirirəm. Kartofun istiliyi keçdikdən sonra bura pendiri rəndələyirəm. Göyərti, duz, istiot, pul biber, maya ilə un da əlavə edib azca ələ yapışan yumşaq xəmir yoğururam. Heç gözlətmədən hissələrə ayırıb kündələyirəm və hər birini sıra ilə çox incə olmayacaq şəkildə yayıram. Mən birincini yayana kimi tavana ocağı yerləşdirib qızdırıram. Növbəti dəfə bir nəfərin də ürəyincə olsun deyə bunu ətli içliklə hazırlayacağım, videonu gözləyin. Tavanı yağlamağa ehtiyac yoxdur, heç bir halda yapışmır. Hər iki üzü qızardıqca kərə yağı ilə gördüyünüz kimi yağlayıram və salam. Kərə ətirli kartof lavaşım hazırdır. İstəsəniz sadə, istəsəniz də dürüm kimi hazırlayıb nuş edə bilərsiniz. Nanələrim təzə tər ikən cənub bölgəsinin sevimlisi olan dahardus hazırladım. Xüsusilə bu ərəfələrdə yeni çıxan xiyar, pomidor, ən əsası da alça ilə möhtəşəm ikili olur. Hazırlanması da olduqca asan və zəhmətsizdir. Duzla nanəni yaxşıca döydükdən sonra qalın salfet üzərinə sərib günəşin altında quruduram. Quruduqdan sonra bir dəfə də döyürəm, toz kimi olur və salam hazırdır. Həyətdə yaz, yay boyu nanə olduğuna görə az-az təzə-təzə edirəm. Hamıdan gizlincə gedib dördcək ilə göyçə dərib dadına baxıram. İnanın Allaha müsibət. Tumu qarışıq yedim. Zəhərlənmərəm. Heç kimə deməyin ha, özüm yeyəcəm. Bunun başı qaşınır. Bu qaraçana. Deməli toyuqlar yumurtasını deyə, bunları yağlandırmayan, yəni ancaq buğdadır, ancaq buğda. Əlavə heç bir şey. Çünki başqa nəsə olsa, bunları quru saxlayıram ki, ancaq yumurtasınlar. Bunlara bir dənə ki, kukruz, bir şey, əlavə nəsə qarışıq yemlər, o bu elədim, yumurta dayanır. İçəridə yumurtalıqlar yağlanır, piyələnir, dayanır. Ona görə mən xoruz da kəsəndə onların yağı olmur. Nerede? Səbzi gətirmişəm. Belə xam səbzidir ya, xam səbzi. İyi cana gəl. Ye. Əgər sizin də qızıl güllərinizə belə cücülər doluşubsa, bu videonu sona kimi izləməyi məsləhət görürəm. Mən dava libasımı geyindim, gəlin başlayaq. Bu istifadə etdiyim dərmanlar nəinki cücü, qızıl güllərdəki bir çox xəstəliklərlə mübarizə aparır. Bura daxildir unlu şeh, pas xəstəliyi, qara ləkə və s. Ən vacib məqam isə dərmanlamadan öncə xəstə nə qədər yarpaq varsa hamısını yığıb zibilə atırsınız.
Sözün əsl mənasında dava libası oldu. Lakin diqqətli olun. Bir xəstə güldən digərinə keçən zaman əllərinizi yuyun ki, xəstəliyi yaymayasınız. Bu qarşımdakı epin isə həm antistres, həm də boy stimullaşdırıcı preparatdır. İnkişafdan qalan bitkilərin inkişafına təkan verir. Hamısını dərmanlayıb bitirdim, yoruldum, amma zəhmət çəkirsənsə bəhrəsən də görməlisən. Bu dəfə də Ayşə xanımla dərmanlarla yanaşı liliyalar və gladioluslar da aldım. Azca marqanis qatdığım suda 15-20 dəqiqə gözlətdiyim liliyaları birbaşa torpağa əkirəm. Bunların əkimi isə fərqlidir. Qabığını soyuram, əgər qara ləkəsi varsa təmizləyib zelyonka çəkirəm. Marqanslı suda gözlətdikdən sonra siniyə yığıb evdə bir həftə saxlayıram. Davamını postun altına yazıram. Heç bir şeyə reaksiya verməyib neytral qalan qızım bu şirniyyatı bişirdiyim günün səhərsi gəlib məndən xahiş elədi ki, ana nə olar yenə bişir. Onun bu reaksiyası məni həm güldürdü, həm də dönə-dönə soruşdum ki, həqiqətən düz deyirsən yoxsa yox. Mən də dedim elə hazırlamışkən lentə alım, sizlə də video resepti paylaşım. Bəlkə sizin evdəki şirinlərindən xoşu gələr. Bütün ərzaqları qatıb qarışdırıb həll etdikdən sonra ocağa yerləşdirirəm. Bu məqamda diqqətli olun. Ocağın ən kiçik gözündə ən aşağı odda bişirmək lazımdır. 40-45 dəqiqə ərzində tavanın qapağını qətiyyən açmırsınız. O hazır olana kimi mən də qəşəng pürrəngi mixəyli çayımı dəmləyirəm. 45 dəqiqə sonra tavanı ocaqdan götürüb testerlə biskviti yoxlayıram və salam. Sonda da üzərinə süd və xırdalanmış şokolad əlavə edib qapağını örtüb soymasını gözləyirəm. İndi isə sıra sizdədir. Resepti yaddaşa verin və ən qısa zamanda hazırlayıb nuş edin. Bu ne var sen Allah ya, ne güzeldi. İlin günün bu vaxtı rayon yerində mənə gedib aldığı sarımsağa bax. İndi mən deyirəm siz. Nə deyərdiniz? Heç nə, belə vəziyyətdə nə desəm ürəyim soymaz, ona görə dedim. Xəmir yoğurum, biraz stresimi belə atım. İndi siz də oradan baxıb fikirləşirsiniz ki, sarımsaq hara, xəmir hara. Bu qız nə iş çevirir? Yaxın əyləşin, indi sizə deyəcəm. Dünən Bakıdan qayıdarkən yolumu Arazdan saldım, çünki tam təbii inək südündən hazırlanan Belarus süd məhsullarını sadəcə burada tapa bilirəm. Bilsəydim elə sarımsağı da Arazdan götürərdim. Deyin görün, bu qədər sarımsaq xarab olmadan mən nə edim ki, tez bitsin. Birazından sarımsaqlı çörək hazırladım, dedim sizlə də bölüşüm. Öz aramızda çox ləzzətli alındı. Bir nəfər də dadda alındığını görüb dərhal özünü müdafiə eləyir ki, o daha deyinirdin. Hazırla da hər gün uşaqlar yesin. Xəmiri də 50 dərəcədə sobada mayalandırdığıma işim o qədər tez başa gəldi ki. Sarımsaqlı qarışımı və bol pendirini də əlavə edib 230 dərəcədə 15-20 dəqiqə bişirdim və salam. Komşum balası da dadına baxmağa gəlmişdi. Belarus məhsullarının xaması ilə yeyə doymadıq. Mütləq sınayın. Bu keçən il bağladığım alça turşusudur. Gəlin birlikdə yenə bağlayaq. Dəhşətdir, dəhşət. Bu turşunu alçalar yetişib yumşalmamış hazırlamaq lazımdır. Yerini hamıdan sir kimi saxladığım göyçələrim artıq böyüyüb hazırlıq vaxtıdır. Nanə və dəfnə yarpağı da yığıb bol su ilə yumağa gedirəm. Yaxşı-yaxşı yuduqdan sonra isə tam suyunun getməsini gözlədim. Sonra isə evə qalxıb elə süzgəcdəcə göyçələrin üzərindən qaynar su gəzdirirəm ki, steril olsun meyvələr. Nanə, dəfnə yarpağı, zövqə görə sarımsaq da vurub bankanı tam doldururam. Komşum balalarının nəzarəti altında duzunu, şəkərini, essensiyasını, sonda da qaynar suyunu əlavə edib ağzını möhkəmcə bağlayıram. İstisi gedənə kimi bir şeylərə büküb, sonra isə sərin yerdə saxlayıram. Tontuşla pırpızın dediyinə görə yaxşı bağlamışam.